Azərbaycanın böyük qaz potensialı var və yeni yataqların açılması perspektivləri var. Mütəxəssislər Şahdəniz qaz kondensat yatağının qaz ehtiyatlarının 1,5 trilyon kubmetr təşkil edə biləcəyini proqnozlaşdırır. Dənizlərdə ən böyük yataqdır da. Onun deməli ehtiyatları 1 trilyon 200 milyard hesab olunmuşdur. Amma axırıncı hesablamalar göstərir ki, bizim ehtiyatımız orada 1 trilyon 500 milyarda gəlib çıxacaq. Bizim qaz ehtiyatlarımız əgər bu günləri 2 trilyon 600 milyarda yaxında təsdiq olunmuş, perspektivini götürəndə 6 trilyona qədər bizim qaz ehtiyatlarımız olacaq. Qaz bizə həmişə olacaq, özümüzə də çatacaq, xaricə də verəcək. Neft hasilatına gəlincə, dövlət neft şirkətinin yataqlarında və xarici şirkətlərlə birgə işlənən Azəri Çıraq Günəşli yataqlar blokunda istehsalın azalma prosesi dayanıb. Yeri gəlmişkən, bu il ölkədə 43 milyon ton neft hasil etmək planlaşdırılır. Bu il, deyə bilərəm ki, dövlət neft şirkətinin neft istehsalında düşmə olmayacaq. Bu, hələ ki, müəyyən qədər də artım olacaq. Açıqı layihəsinə qalıbsa, bilirsiniz, müəyyən düşmə oldu. Bu da obyektiv, subyektiv səbəbləri vardı. Düşmə tempi artıq dayandırıldı və stabil, yəqin ki, keçənki səviyyədə neft istehsalı Açıqı layihəsindən də olacaq. Qazdakı Şahdəniz layihəsi artıq çox gözəl işləyir və orada artım tempi görsənir. Dövlət neft şirkəti 2013-2014-cü illər üçün xarici ölkələrdə həyata keçirdiyi əsas layihələri olan TANAP, TAP, o cümlədən Türkiyədə Refiner, Liman tikintisi, Elektrik Sentral layihələri ilə yanaşı Azərbaycanda da iri layihələri reallaşdırır. Dövlət neft şirkətinin Azərbaycanda olan böyük layihələri var. Bu 13-cü il və 14-cü ilin axırına yeni kompresor blokunun kompresor stansiyasının günəşli yatağında işə salınmasıdır. Bu yeni bir dəniz blokudur. Blok qoyulub, kompresorlar artıq gəlib və indi işlətmə işləri aparılır, montaj işləri aparılır. Bu kompresor stansiyasının işə salınan sonra 28 may adına Neft-qaz xırma idarəsində və günəşli yatağında biz neftin stabilləşməsi və artımına nail olacaq. Qeyd edək ki, sentyabrın 20-sində Neftçilər Günü münasibəti ilə mərasim keçirilib. Tural Vəlimətov, Vüsal Babayev, Yurt Xəbər.